Hərbçilərimiz Xankəndi Xəlfəli Tursu yolunda Azərbaycan bayrağını dalğalandırıblar. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Qələbə bizdəndir. Yaşasın Azərbaycan ordusu. Qeyd edək ki, Xankəndi Xəlfəli Tursu və bu marşrutun şimalından keçən Xankəndi, Kösalar, Mirzələr, Tursu yollarında ermənilər tərəfindən qeyri-qanuni tikinti və təkmilləşdirmə işləri intensivləşmişdi. Bu yollardan həmçinin qeyri-qanuni erməni silahlı dəstələrinin, döyüş mövqelərinin, təminat və təcizatını həyata keçirmək üçün istifadə olunurdu. Həmin ərazilər Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi məsuliyyət zonasında idi. Martın 25-də Müdafiə Nazirliyi məlumat yaydı ki, Laçın yolunun şimalındakı torpaq yollardan qeyri-qanuni fəaliyyət üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah-sursat daşımaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatlar törədilməsinin qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən lokal zəruri nəzarət tədbirləri həyata keçirilib. Nazirliyin martın 30-unda yaydığı məlumatda da yeni yüksəkliklərin nəzarətə götürüldüyü bildirilib. Belə ki, yeni Laçın yolunun istifadəyə verilməsi ilə əlaqədar Laçın yolunun Cağazur və Zabux kəndləri arasında yerləşən bir neçə hakim yüksəklik, əsas və yardımçı yollar, eləcə də sərhəd boyu geniş sahələr nəzarətə götürülüb.